bu yıl okulda burayla geçirilecek bir seçimlerinde iştirak etmek ezmindeyiz, kararındayız. Ülkenin vəziyyətini bilirsiniz. Əliyev hakimiyyəti özünün yanlış xalqazi siyasetiyle ülkenin dərin bir böhran halına getirip çıxarıbdı. Her şeyden göründüğü kimi bu yıl ülkemizde ciddi değişiklerin baş verilmesi tamamen realdir. Son illerde büyük bir azadlık dalgası başlanıbdı. Bu azadlık dalgası ilk növbədə Ərəb ölkələrinə əhatə etdi. Bir sıra Ərəb ölkələrində çox ciddi dəyişiklər baş verdi. 30-40 il kök salmış diktatorlar çöktülər, hakimiyyətdən kənarlaşdılar. Hansının müdrikliyi çatdısa, xalqın etirazlarını o saat qəbul edib kənarlaşdı. Hansının müdrikliyi ağrı dəlakəsi çatmadısa, çox dəhşətli bir ağır şəkildə təkcə diktatoran yox, ömürlərinin də sonu yetişdi. Cəmiyyətdə xalqın vəziyyətdən bezməsi, xalqın artıq bu cür yaşamaq istəməməsi çox aydın şəkildə görünür, ortaya qoyulurdu. İlham Əliyev öz məmurlarına hədəf qorxu gəldi. Təbii ki, bu hədəf qorxunu biz sadəcə söz kimi qəbul edirik. Nə qədər ki, bu konkret adımlar atılmayıbdır, real adımlar atılmayıb, bu bizim üçün söz olaraq da qalacaq. Biz isə sözlərə yox, əməllərə, işlərə qiymət verməyə üzrünü bilirik. Bir neçə məmuru həbs etməklə, bir neçə məmuru cəzalandırmaqla ölkədə vəziyyət dəyişməyəcək. Çünki İlham Əliyev özü demişkən, həmin məmurlar da vəzifə özü təyin edibdir, onların məsuliyyətini də özü daşıyır. Köklü də dəyişikliklərə ehtiyac var, köklü islahatlara ehtiyac var. Və bu islahatların ən önəmlisi demokratiyadan keçir, azadlıqların genişləndirilməsindən keçir, azad seçkilərdən keçir. Və biz də demokratik qüvvələr olaraq seçki yoluyla, inç yoluyla ölkədə hakimiyyəti dəyişmək, rejimi dəyişmək və ölkəmizdə köklü demokratik dəyişikliklərə başlamaq əzmindəyik. Bu məqsədlə seçkilərdə iştirak qərarı vermişik, bu məqsədlə bir araya gəlib bu məsləhətləşmələrə başlamışıq. Mən inanıram ki, bizim bilgiyə mübarizəmiz müsbət nəticələrə gətirib çıxaracaq. 2003-cü ildə də bizim Azərbaycan blokunu qurmağa başlayanda 5-6 partiya ilə birlikdə başladıq. Elə burada iştirak edən partiyaların nümayəndələri ilə, rəhbərləri ilə birlikdə başladıq bu prosesə. Və qısa müddətdə bu bizim Azərbaycan bloku bütün ölkəmizi əhatə edən, Azərbaycan xalqının əksəriyyətini əhatə edən ən güclü bir koalisiya çevrildi. Və Azərbaycanın müasir tarixində ən böyük bir koalisiya kimi fəaliyyət göstərdi. Həmin seçkilərdə biz qalib gəldik. Amma hakimiyyətin saxtakarlığı, yalanı və zorakılığı, dünyanın isə bu məsələlərə barmaq arası baxmağı, sabitliyə daha çox önəm verməkləri ona gətirib çıxardı ki, bizim qələbəmiz 2003-cü ildə reallaşmadı. Amma indi vəziyyət başqadır. Xalq da 2003-cü nisbətən daha qəzəblidir və daha narazıdır vəziyyətlər. Dünya da artıq diktatorlara, avtoritar liderlərə dözmək fikrində deyil, dəyişikliklər xəttini seçibdir. Ona görə də mən əminəm ki, bu il biz qələbə çalışırıq. Bir yerdə qələbə çalışırıq. Bu qələbə bizim partiyaların qələbəsi olacaq, ancaq ən önəmlisi odur ki, xalqımızın, millətimizin, dövlətimizin qələbəsi olacaq. Bu qələbə yolunda, bu uğur yolunda hamınızı birgə mübarizəyə səsləyirəm, inanıram ki, birlikdə qalib gələcəyik.